analar bilmeyerekten belə evlatlarını atalarına qarşı düşman böyüdürlər. Sabah o bir gün o ailə dağılarsa belə oğul ataya yaxın getmək istəmir. Çünki... Ailə özlüyündə böyük bir hakimiyyətdir. Burada hər kəsin vəzifəsi, sevgisi və öz yeri var. Həddi buluğa çatmamış və ya yeniyetmə övladları olan ailələrdə özəlliklə diqqət olunacaq məqamlar var. Ər və arvad bir-birinizə qısqanclıq nümayiş etdirərkən nəzərə alın ki, oğlan uşaqları analarına çox bağlı olur. Bu sözləri şairə Nazilə Səfərli sosial şəbəkədə paylaşdığı videoda deyib. O çox hallarda ananın oğlunu ataya qarşı böyütdüyünü bildirib. Oğlan uşaqları atasının anasını incitməsini həzm edə bilmir. Ailə başçısı evdə olmayanda ana övladına həyat yoldaşının ona xəyanət etdiyini, incitdiyini, döydüyünü bildirir. Yeniyetmə oğlanların əksəriyyətində atalarına qarşı aqressiya oyanır. Analar övladlarını atalarına qarşı düşmən kimi böyüdürlər. Sabah ailə dağılsa, oğul atasına yaxın getmək istəmir. Bu düşmənçiliyin toxumunu ana əkir. Çox görürük ki, atalar övladları tərəfindən öldürülür. Bütün hallarda zərbə anaya dəyir. Gənc övladlarınızı atasına qarşı yetişdirməyin, sonra da həbsxana qarşısında qalmayın. Övladlarınızın azadlığı biraz da sizin əlinizdə olsun. Bunu biz çox görürük. Atalar evladlar tərəfindən öldürülür. Bunun toxumunu analar əkir. Qeyd edək ki, iyulun 26-sında Kürdəmir rayonunun Pirəköcə kəndində Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşovun qardaşı 48 yaşlı Azər Qaraşov, oğlu Azay Qaraşov tərəfindən öldürülüb.